Reklamlardan sonra yenidən bir yerdəyik. Dediyimiz kimi, bugün çox maraqlı qonaqlarımız olmalıdır və hətta biri artıq studiyamızdadır. İçəri Şəhər Muzey Mərkəzinin direktoru Əminə Məlikova qonağımızdır. Xoş gəlmişsiniz, Əminə xanım. Çox sağ olun. Təşəkkür edirəm dəvətinizə görə. Sizin bu studiyada səhər çağında olmağa çox şadam. Biz də çox xoşdur. Sizin kimi gözəl simalı bir xanımla qonaq olduğumuz üçün çox xoşbəxtik və bugün çox önəmli bir hadisədən danışacaq dəyərli izləyicilərimiz. Bildiyimiz kimi, sentyabrın 28-dən oktyabrın 4-ədək İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruq İdarəsi və İslam Tarixi Mədəniyyəti və İncəsənəti Araşdırma Mərkəzinin təşkilatçılığı ilə El Sənəti 1-ci Bakı Beynəlxalq Ənənəvi Sənətkarlıq Festivalı keçiriləcək və istərdik ki, məhz bu gözəl təntənəli mərasim haqqında bizə məlumat verəsiniz, Əminə xanım. Böyük məmnuniyyətlə. Bildiyiniz kimi, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən 2019-cu il Azərbaycanda Nəsimi ili kimi qeyd olunur. Amma əlbəttə ki, bu il və Nəsimi ilə bağlı tədbirlər təkcə Azərbaycanda yox və hətta Azərbaycandan kənarda da keçirilir. Çünki İmadəddin Nəsimi nəinki Azərbaycanın şairi, Azərbaycanın böyük söz ustadır. Əlbəttə ki, Nəsimi bütün şərq dünyasının və hətta mən deyərdim ki, bütün İslam dünyasının mütəfəkkiri, filosofu və orta əsrlərin, yəni öz dövrünün ən görkəmli şəxsiyyətlərindən biridir. Və bu il bütün dünya demək olar ki, Nəsiminin 650 illik yubileyini qeyd edir. Və əlbəttə ki, bizim respublikamızda da biri-birindən maraqlı və əhəmiyyətli olan bir neçə tədbir artıq keçirilib və keçirilir. Və mən vurğulamaq istərdim Bakı Beynəlxalq Nəsimi Festivalını artıq respublika səviyyəsində 2-ci ildir ki, Beynəlxalq Nəsimi Festivalı keçirilir Azərbaycanda və onun təşəbbüskarı da bizim çox hörmətli Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevadır. Və ikinci ildir keçirilir və bütün dünyadan çox böyük marağa səbəb olur bu festival və bizim üçün də İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu üçün də çox sevindirici fakt odur ki, bu il sentyabrın 28-də Nəsimi Festivalına məhz İçəri Şəhərdə start verilir. Və İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu da İRSİKA təşkilatı ilə birlikdə Nəsimi Festivalı çərçivəsində El Sənəti 1-ci Beynəlxalq Ənənəvi Sənətkarlıq Festivalını keçirdir. Və mən fürsətdən istifadə edərək bütün tamaşıçılarımızı da bu festivalda iştirak etməyə dəvət edirəm. Açıq havada olacaqdır, elə mi? Bəli, açıq havada, İçəri Şəhərdə. Çox gözəl. İçəri Şəhərimizdə, yəni biz bilirik ki, İçəri Şəhər özü də əslində açıq səma altında bir muzeydir. İçəri Şəhərdə hər zaman, yəni ilin hər bir fəslində olmağımıza həmişə çox şadıq. Bəli, ümumiyyətlə, beynəlxalq festival o deməkdir ki, bütün müxtəlif ölkələr orada təmsil olunacaq. Ümumiyyətlə, hansı ölkələrin təmsil olunacağı çox maraqlıdır. Çox sağ olun, çox sağ olun sualınıza görə. Mütləq açıqlama vermək lazımdır. İRSİKA, mən bayaq vurğuladığım kimi, bu festival İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu və İRSİKA təşkilatı tərəfindən təşkil olunan bir festivaldır. Və hörmətli tamaşaçılarımıza İRSİKA-dan da bəhs etmək istəyərdim. İRSİKA, yəni İslam Dövlətləri Təşkilatının bir qoludur. 1980-ci ildə təməli qoyulan beynəlxalq bir təşkilatdır. İslam dünyasının mədəniyyətinin tarixini və incəsənəti araşdırma mərkəzidir. Yəni, biz bilirik ki, rəsmi olaraq dünyada bugün 57 İslam ölkəsi mövcuddur və o da ki, təxminən 1 milyard yarım insanı əhatə edir. İRSİKA isə bu 57 ölkəni özündə birləşdirir və İRSİKA-nın əsas vəzifələrindən biri odur ki, İslam sənətkarlığını dünyada təbliğ etməkdir. Əlbəttə ki, Azərbaycan da İRSİKA-nın üzvüdür. Artıq neçə ildir ki və İRSİKA hər il, demək 40 ilə yaxındır ki, hər il İslam dünyasının hansısa paytaxtında ya da ki, digər şəhərində belə sənətkarlıq festivalı və bu festival çərçivəsində həmişə elm kongresi olur. Artıq neçə illərdir ki, bu festival keçirilir, amma ilk dəfədir ki, Bakıda keçiriləcək. Ona görə biz hamımız çox həyəcanlıyıq. Çünki bu festivalda adətən bütün İslam ölkələri iştirak edir və bu ölkələrin ən öndə gedən peşəkar
sənətkarlar dəvət olunur. Ümumiyyətlə, ölkəmizdə ilklərə addım atmaq ənənə alına çevrilibdir. Çünki biz böyük tədbirlərə ev sahibliyi etmişik. Bu festivalın da ilk olaraq bizdə keçirilməsi və ənənəvi olması biraz bizdə maraq yaratdı. Ənənəvi o deməkdir ki, yəni bu davamlı olacaq, eləmi Əminə xanım? Ənənəvi sənətkarlıq, yəni el sənətidir. Bizim xalqımıza, ümumiyyətlə, İslam dünyasına məxsus olan el sənətin növləri nümayiş etdiriləcək bu festivalda. Ən maraqlısı odur ki, sənətkarların özü burada olacaq və gələn ziyarətçilər nəinki, yəni bu sərgiyə seyr edə bilərlər. Onlar hətta sənətkarlarla tanış ola bilərlər və onlar necə sənəti ilə məşğuldurlar. Yəni bu sənətkarlıq prosesini də görə biləcəklər. Onu da qeyd etmək istəyərdim ki, məlumat üçün hər gün, yəni festival oktyabrın 4-ünə kimi davam edəcək, hər gün saat 10-dan saat 20:00-ədək bu çadırlar açıq olacaq. Hər ölkə müəyyən bir çadırda təqdim olunacaq. Əsas məkanlardakı Qoşaqala meydanıdır və Qız Qalasının ətrafı. Zərgərlik sənəti isə Multani Kərvansarayında nümayiş olunacaq. Və mən hətta bir qədər tarixçəni də söyləmək istəyərdim. Yəni, necə biz İRSİQA ilə artıq bu qərara gəldik ki, bu festival keçirilsin Bakıda. Keçən il bizim respublikamızda çox mühüm bir hadisə baş verdi. İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu və Azərbaycan Milli Elmlər Akademiyasının birgə təşkilatçılığı ilə İslam dünyasının ən uzun ömürlü dövlətlərindən biri olan Qədim Şirvanşahlar dövlətinin tarixinə və mədəni irsinə həsr edilmiş birinci beynəlxalq konferans keçirildi Bakıda. Və İRSİQA-nın baş direktoru cənab Xalid Ərən də keynote speaker, yəni əsas məruzəçi kimi bu konferansda iştirak elədi. Bu əməkdaşlığın davamı isə noyabrın 26-sında 2018-ci ilin İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu və İRSİQA arasında əməkdaşlıq memorandum imzalandı. Və bu memorandumun əsas bəndlərindən biri də o idi ki, məhz bu festival, ənənəvi festival Bakıda keçiriləcək. Əlbəttə ki, biz çox istərdik ki, yəni bunun davamı olsun. Mənə elə gəlir ki, olacaq, amma bu yenə də ondan asılıdır ki, tamaşaçılar nə qədər maraq göstərsə bu festivala. Yəqin ki, ənənəvi olaraq davam edəcək. Bəs festivalın qalibləri olacaqmı? Ümumiyyətlə, qalib seçilən hər hansı bir ölkə olacaqmı? Bəli, bəli. 10 ölkədən juri heyəti var ki, oktyabrın 4-ündə, yəni festivalın bağlanışında hər bir nominasiyada 3 yer müəyyən ediləcək və qaliblərə bu vəsaiti mükafat kimi təqdim olunacaq. Çox maraqlıdır ki, bax, bu gözəl tədbir, bu gözəl mədəniyyət hadisəsi həftə sonu, hətta istirahət günlərimizə də təsadüf edir. Yəni, biz paytaxt sakinlərinə, qonaqlarımıza, ölkəmizə gələn turistlərə, hər bir kəsə məsləhət görür ki, bax, bu festivalda iştirak etsin və səkinə vaxt tapıb biz də mütləq gedək, izləyək. Çünki həqiqətən bir təəssüratımızı bölüşmək məqsədi ilə ən azı biz orada iştirak edib bu gözəl hadisəni şahidi olmalıyıq. Burada sənət növlərində hansısa bir məhdudiyyət qoyulubdur mu? Yoxsa sırf bizim tariximizə bağlı olan bütün incəsənət nümunələrinin təsviri olacaq ustalar, sənətkarlar orada öz əl işlərini təqdim edəcək? Hər bir xalqın əlbəttə ki, özünə məxsus sənət növləri var. Əlbəttə ki, bizim Azərbaycan sənətkarları da orada iştirak edəcək. 6 sənətkar artıq yanıcıvı onların. Yəni, müəyyən bir seçim idi. 2 ay yarımlıq bir proses idi. Yəni, hər ölkədən seçim aparılmışdı və müraciətlər doğrudan da çox idi. Əlbəttə ki, bizim sənətkarlarımız xalçaçılıq, zərgərlik, dulusçuluq, oyma və digər sənətlərlə iştirak edəcəklər. Amma o faktda mənə elə gəlir ki, vurğulamaq lazımdır ki, festivalda
nəinki sərgi, hətta satış olacaq. Deməli, siz istədiyiniz el sənətinin nümunəsini əldə də edə bilərsiniz. Əl işləri sözün əsli mənasında. Beynəlxalq olduğu üçün təbii ki, burada müxtəlif ölkələrdən iştirak edən sənətkarlar da olacaq. Daha çox hansı ölkələr cəlb olunub festivalda iştirak üçün? 35 ölkə. Deməli, indi demək olar ki, postsovet məkanın ölkələri də var. Qazaxıstan, Tatarstan, Türkmənistan, Özbəkistan. Biraz muzey mərkəzinin fəaliyyətindən də danışaq. Muzey mərkəzi, İçərişəhər Muzey mərkəzi keçən il yaradılıb, ötən il yaradılıb. Təşəkkür edirəm sualınıza görə. Yəni, bizim bu qurum bir qədər yenidir. Bildiyiniz kimi, 2018-ci ilin dekabr ayında Azərbaycan Respublikasının Nazirlər Kabinetinin qərarı ilə İçərişəhər Dövlət Tarix Memarlıq strukturunda bir neçə yeni qurum yaradıldı və onlardan da biri İçərişəhər Muzey Mərkəzi oldu. İçərişəhər Muzey Mərkəzinin tərkibinə Respublikamızın aparıcı muzeylərindən olan bizə qədim Şirvanşahlar dövlətindən qalan 12-ci, 15-ci əsrlərdə inşa edilmiş Şirvanşahlar sarayı kompleksi, Qız qalası, Beylər məscidi və Qala dövlət etnografiya qoruğu. Və 2019-cu ilin fevral ayında Respublikamızda yenə də ilk dəfə olaraq İçərişəhərin, yəni Qoşaqaladan girişində düz İçərişəhərin mərkəzində olan 19-cu əsrə aid olan el arasında zəncirli bina deyilən bir məkanda ilk Bakı fotoqrafiya evi açıldı. Mən yəni yeri gəlmişkən bu yeni bir məkandır İçəri şəhərdə və mən yenə də yeri gəlmişkən hamını dəvət etmək istəyirəm. Belə qısa bir vaxtda fəaliyyət göstərməsinə baxmayaraq artıq Bakı fotoqrafiya evi bütün fotoqrafiya sənətini sevərlərin sevimli məkanına çevrilib və orada daimi sərgilər nümayiş olunur. O da ki, bizim üçün çox vacib olan faktor ki, nəinki peşəkar, hətta həvəskar fotoqraflar orada yəni öz sənət əsərlərini nümayiş etdirə bilərlər və orada bir neçə nəinki bizim yerli istedadlı fotoqrafların, hətta harici fotoqrafların bir neçə sərgisi artıq keçirilib. Burada İçərişəhər həm yerlilərin, həm ölkəyə gələn turistlərin ən sevdiyi artıq məkana çevrilib. Ümumiyyətlə, Bakıda gəzməyə gedilən ilk yerlərdən biri məhz İçərişəhər olur. Çünki istər tarixidir, İncə sənətimiz, istər oradakı şərait hər cəhətdən insanları cəlb edir. Ümumiyyətlə, bəs turistik açıdan turistlərin cəlb olunması baxımından gələcəkdə hansı fəaliyyətləriniz var, nələri etmək istəyərdiniz, hansı tədbirləriniz var? Çox sağ olun sualınıza görə. Siz tamamilə düz deyirsiniz. İçəri şəhər özü bir muzeydir və İçəri şəhərin hər bir güşəsində tariximiz yaşayır. Hətta İçəri şəhərin belə bir şuarı var. İçəri şəhər living history, yaşayan tarix. Biz hesab edirik ki, biz muzey işçiləri özümüz də hər gün tarixi yaşayırıq, yaşayırıq və onu təbliğ edirik. İnanın ki, hətta İçəri şəhərdə işləyən insanlar, yəni hər gün işə gələndə çalışır ki, bir yeni bir güşəni kəşf edək. İçəri şəhərin hər bir daşında mənə elə gəlir ki, sanki bizim mədəni irsimizin bir hissəsi yaşayır. Bu dondurulmuş muğam səsidir, bu bizim memarlıq incilərimizdir. Əlbəttə ki, turistlərin, nəinki turistlərin, mən çox tez-tez bizim gənclərimizi orada görürəm. Yəni, bilirəm ki, onların da çox sevdiyi bir məkandır. İçəri şəhər hər zaman öz sənətkarlıq nöqtələri ilə məşğul olub. Ona görə də bu festivalın məhz İçəri şəhərdə keçirilməsi də heç də təsadüfi deyil. Yeri gəlmişkən, yəqin məlumatınız var. 2012-ci ildə Azərbaycan Respublikasının birinci vitse-prezidenti, çox hörmətli Mehriban xanımın Əliyevanın təşəbbüsü ilə İçəri şəhərdə ənənəvi incəsənət mərkəzi yaradılmışdır və bir neçə ildən sonra artıq yeni bir brend, Azərbaycan brendi kimi Dastan brendi, yəni artıq neçə Azərbaycandan kənarda da neçə sərgilərdə yəni öz əl işlərini bizim sənətkarlarımız nümayiş etdirirlər. Yəni İçəri şəhərin hər bir
rutinində siz nəsə maraqlı özünüz üçün tapa bilərsiniz hər zaman. Yeni açılmış şəhərdə məkanlardan birisi sizin az öncə danışdığınız Bakı fotoqrafiya evi mənə çox marağımı cəlb etdi. Harada yerləşdiyini bir də desəkmi? Çünki həqiqətən insanlara yeni məkanların harada yerləşdiyi daha çox maraqlı olur. Sabir bağından girişirsə. Ən görkəmli binalardan biridir. Zəncir, el arasında zəncirli bina adlanır o bina. Yəni, Qoşaqaladan girən kimi düz bir 200 metrə düz addımlasaz, düz o binasının qabağına çıxırsınız. Çünki fotoqrafiya sənətinə, elminə maraq daha çox artır. Əlbəttə ki. Və insanlar həqiqətən öz çəkdiyi, öz gözü ilə gördüyü bir əsərin çox insanların görməsini istəyirlər. Bu, çox möhtəşəm bir haldır. Bu evin fəaliyyət tərkibinə nələr daxildir? Orada hər bir fotoqraf öz işlərini nümayiş etdirə bilərmi, yoxsa necə? İmkan, yəni vaxt olanda və yer, yəni qalereyada yer olanda əlbəttə ki, amma müsabiqələr keçirilir, masterklasslar keçirilir, yəni orada nəinki sərgi. Gəncə üçün yaradılmış şəraitdə. Bəli, yəni indi biz belə vaxtda yaşayırıq ki, hər biri biz fotoqrafıq və hər gün ən azından bir neçə şəkil biz foto çəkirik və hərdən özümüz də bunu dərk etmədən biz tarixi yaşadırıq. Sonra illər keçəndə, gərinələr keçəndə biz fotoqrafiyayı üst tuturuq və bizim tariximiz məsələ fotolarda sənədləşdirilir, orada yaşayır. Bəli. Əminə xan, çox maraqlıdır mənim üçün. Ümumiyyətlə, təbii ki, ölkəmizdə istər muzeylər olsun, istər teatrlar olsun, istər hər hansı bir incəsənət məkanları olsun, açıq qapı günləri təşkil olunur. İçəri şəhərdə belə bir günlər varmı? Məsəl üçün, ən azı şagirdlərin, məktəblilərin gəlməsi üçün, ekskursiya xarakterli görüşlər keçilməsi üçün belə günlər varmı? Bir daha xatırladaq. Çox sağ olun Şəbnəm xanım bu suala görə. Əlbəttə ki, 18 may Beynəlxalq Muzeylər günündə hər zaman Azərbaycanda nəinki İçəri şəhərin muzeyləri, Azərbaycanda ümumiyyətlə bütün muzeylər açıq qapılar günü elan edilir. Amma mən sizə belə bir fakt deyim. İçəri şəhərdə siz dediniz, yəni uşaqlar üçün biz daim uşaqlar üçün bütün şərait yaradırıq ki, uşaqlar muzeylərə gəlsin. Yəni hal-hazırda giriş biletin qiyməti uşaqlar üçün, məktəblər üçün 20 qəpikdir. Yəni, ay, nə gözəl. Ona görə yəni, heç bir problem simvalik yoxdur və bu qiyməti biz neçə illərdir ki, saxlayırıq. Məsələ ona görə bu edilir ki, məktəblər mütləq muzeylərə gəlsinlər. Çünki hər bir gənc, hər bir şagird əlbəttə ki, bizim tariximizi mütləq bilməlidir. Çox gözəl. Mən həqiqətən, yəni sizin burada olmağınızdan istifadə edib, yaxşı mənada istifadə edib, İçəri şəhərlə bağlı çox suallarımızı ünvanlamaq istəyirik. Ümumiyyətlə, orada təbii ki, Şirvanşahlar sarayından başqa sizin özünüz də az öncə qeyd etdiniz. Çoxlu bizim tarixi abidələrimiz var, Qız Qalası olsun, hər birisi. Məsəl üçün, xarici ölkələrdə hansısa bir şəhərin qədim şəhərinə getdiyimiz zaman müəyyən negativ hallarla rastlaşırıq. Yəni, təmizliyə riayət olunmur, müəyyən, yəni, başqa məqsədlərlə, yəni, sözün əsl mənasında istifadə olunur. Bizim İçəri şəhərimizin hər zaman bir balaca daşının da parıldadığını biz görürük. Hər zaman çox təmiz olduğunu görürük. Yəni, buna riayət etməyən insanlarla tez-tez mi rastlaşırlar? Yəni, oranın işçilərindən tutmuş sakinlərinə qədər. Yəni, bu şəhəri qorumaq, bu şəhərin hər bir daşına sahib çıxmaq vətəndaş kimi hər birimizin borcudur. Amma belə negativ halların qarşısının alınması üçün hər hansı bir cərimələr, hər hansı bir tədbirlər görülürmü? Mən bunu deyim, siz düz buyurdunuz Şəbnəm xanım, dünyanın bir neçə ölkələrində belə köhnə şəhərlər var, qədim şəhərlər var və əlbəttə ki, nə qədər biz onlara muzey kimi yanaşsaq, biz heç yaddan çıxartmamalıyıq. Ora yaşayan məkanlardır, yəni yaşayış məkanlarıdır. Orada insanlar yaşayır və bəlkə onlar üçün də bir qədər çətindir. Yəni, belə yerlərdə yaşamağın üstünlüyü də var, amma bəzi nöqsanlar da var ki, onlar üçün, yəqin ki, onlar üçün bir qədər çətindir. Çünki sənin evinin yanında hər zaman turist axımı var.
Amma İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğunun administrasiyası sakinlərlə hər zaman çox yəni sıx təmasdadır. Biz onlarla əməkdaşlıq edirik. Biz onları daim cəlb edirik müəyyən aksiyalara, müəyyən layihələrə. Çünki onlar da İçərişəhərin yəni çox vacib olan bir hissəsidir. Tərkib hissəsidir əlbəttə. Və biz bacardığımız qədər əlbəttə ki, onları cəlb edirik bizim layihələrimizə və onu da demək lazımdır ki, onlar da böyük maraq göstərirlər. Yəni, çox dostcasına yaxşı bir əməkdaşlıq qururuq biz sakinlərlə. Həminə xanım, biz təşəkkür edirik xoş söhbətiniz üçün. Mən sizə təşəkkür edirəm. Nə yaxşı ki, gəldiniz. Bir daha təqdim eləmək istəyirəm. İçərişəhər Muzey Mərkəzinin direktoru Əminə Məlikova qonağımız idi. Və mütləq şəkildə festival haqqında bir daha məlumat verək. Sonda elan xarakterli sentyabrın 28-dən oktyabrın 4-ünə dək İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğ İdarəsi və İslam Tarixi Mədəniyyəti və İncəsənət Araşdırma Mərkəzinin təşkilatçılığı ilə El Sənəti 1-ci Bakı Beynəlxalq Ənənəvi Sənətkarlıq Festivalı keçiriləcək. Dəyərli izləyicilərimiz, ölkəmizin sakinləri, regionlarda yaşayanlar bu festival sizin marağınızda olacaqsa mütləq şəkildə gəlib izləyə bilərsiniz. Təşəkkür edirik Əminə xanım. Bir daha sizi daha gözəl festival və tədbirlərlə bağlı verilişimizdə görmək ümidi ilə. Bugün sizinlə sağollaşırıq və reklamlara keçirik dəyərli izləyicilərimiz.